etiraz etdilər ki, görüşə gəliblər, söz bayraqların belə gətirmək hünərində döyürlər. Azərbaycanın üç rəngli bayrağı orada dalğalanır və onlar onu görüb səslər də belə çıxır. Onlar da Rus bayraqları götürmüşlər. Yaxınlaşanda gördü ki, bunlar ermənilərdir. Budur. Ermənilər əsirlərini tutmuşuq. Silahlarımızı, hər bir şeyimizi qoyursunuz. Elə də gəlirsiniz. Hamısını qoyurdular. Bir-bir təhvil alırdı. Yəni bir nəfər gəldi, yoxladı, əlin bağladı, keçirdirdi. Ya. Əlin bağladı, keçirdirdi. Что значит подтуна бей? Подтуна бей. Подполковник? Подтуна бей. Mən Həmzə İbrahim Rasımoğlu, 1989-cu il Sumqayıt şəhərində doğulmuşam. Orta təhsilliyəm. 2008-ci ildə Sumqayıt hərbi komissarlığına həqiqi hərbi xidmətə çağırılmışam. Həqiqi hərbi xidmətimi Naftalan şəhər ensaylı hərbi hissəsində başlamışam. Xidməti etdikdə, yəni xüsusi əhatlərin zabitləri, gizirləri bildiyimiz kimi hər 6 aydan bir seçmə gəlirdilər. Bizim də hərbi hissəyə gəlmişdilər. Hərbi hissəyə gəldikdə mən öz adımı yazdırmışdım. Adımı yazdırdıqdan sonra bir ay sonra mənə ezamiyyət fərəqəsi gəldi. Ezam olundum ki, xüsusi əhatlar kursuna ezam olunmuşdum. 6 ay kurs seçdi. Kursa başladıqda biz 160 nəfər kursa başlamışdıq. 6 ayın sonunda o sertifikat alanda artıq həmin kursun sertifikatını 20 nəfər almışdıq. Yəni o dərəcədə yəni çətin bir kurs idi. Hər bir şeyi öyrədirdilər. Çətin olsa da belə amma çox maraqlı idi. Hər bir şeyin anlayışın olurdu. 2009-cu ildə artıq mən o Hüseyn Atlar ailəsinə daxil oldum qrupuna. Yəni ailə deyirəm onun üçün ki, həqiqətən də ora bir ailədir. Yəni orada hamı bir-birinlə qardaşdır, mehribandır. Demirəm söz-söhbət olur, kişi olan kollektivdə söz-söhbət olur. Yəni onu iki nəfər arasında olursa, iki nəfər arasında sözülür, qucaqlaşırıq, şüm əl sıxılıq, tardı, yəni babeləncünə. Yəni bir-birimizin probleminə, öz problemimiz kimi yanaşmışıq həmişə. Yəni tək o burada keçilən təlimlər deyil. Biz xarici ölkələrdə də çox təlimlərdə, kurslarda olmuşuq. 2014-cü ildə mənim ilk kursum olub, sərbəst paraşüt kursum. Özüm paraşütçüyəm mən. Rəhmətli Pəncəliyev Teymurla bir yerdə kursa başlamışıq. Yəni Azərbaycanlılardan birinci dönəmi idi, yəni birinci kurs idi. Sırf Azərbaycanlılardan idi o kurs. Yəni başqa bir dövlətin şəxsiyyəti yox idi. Biz o kursa 30 nəfər başlamışdıq. Bəziləri yaş məhdudiyyətinə görə, yəni artıq o yaş onu nə deyim, qavramasına mane olurdu. Yəni cavanlarla ayaqlaşa bilmirdi. Bir nəfərimizin qolu sınmışdı. Ona görə kursu davam edə bilmədi. 42 gün kursumuz olmuşdu. 6 həftədə onun 2 həftəsi dərs idi. 4 həftəsi də atlayışlar idi. Yəni biz nəinki yerdə, hətta göydə də başladıq imtihan verməyə. Yəni göydə də imtihan verirdik. Onları tam qavramalı idik. Ondan sonra bir çox taktiki təlimlərdə olmuşuq. Xarici ölkə vətəndaşları ilə, xüsusi əhatları ilə, Amerika, Pakistan, Gürcistan. Bu ölkələrlə biz çox taktik təlimlərdə olmuşuq. Yəni onların arasında mən deyərəm ki, ən öndə gedənlər azərbaycanlılar olub. Yəni öndə getmişik. Yəni onlardan heç bir vaxt geri qalmamışıq. Onlar özləri də belə şoka düşürdülər. Yəni bizi necə deyim 92-93-də bildiyimiz kimi biz tam vahid bir ordumuz yox idi. Onların ağlında, bütün dünyanın ağlında elə bir Azərbaycan qalmışdı. Yəni biz o təlimlərdə sübut edirdik ki, yəni Azərbaycan həmin Azərbaycan deyil. Azərbaycan artıq çox inkişaf edib, çox qabağa gedib. Yəni ən belə güclü ölkələrin xüsusi əhatlarından da səviyyədə, eyni səviyyədə bizim də xüsusi əhatlarımız var, bizim də kurslarımız var, bizim də əlaqələrimiz var, silahlarımız var. 2012-ci ildən başladıq biz döyüş tapşırıqlarından, necə ki ermənilər yerlərində sakit durmurdular, yəni onlar təxribata başlamışdılar. Onların qarşısını kəsmək məqsədi ilə biz onun üçün yetişmişdik, biz onun üçün
təlimlər kesmişik, kurslar kesmişik. 2012-ci ildə biz döyüş tapşırığına başlayalım. Döyüş tapşırığı yani çok çətin bir ərəfə idi. Yani sən minalanmış sahəni keçirsən, minalanmış sahəni keçəndən sonra atış eləyirsən, atış elədikdən sonra atışın altında geri çəkilirsən. Minalanmış sahə ilə. Yani o döyüş tapşırıqlarında mən deyirəm, düzdür, hamımız əziyyət çəkmişik. Hamımız çox əziyyət çəkmişik. Ən çox əziyyət çəkib istehkamçılar. Yani onların haqqına girmək olmaz. Çünki ən qabağda gedən onlar idi, ən öndə gedən onlar idi. Soyuq bilmirdilər, qar bilmirdilər, yağış bilmirdilər, palçıq bilmirlər. Yani məsafəni qarış-qarış axtara-axtara gedirdilər. Yani o qarış-qarış axtarmağı da, məsuliyyət də ondan irəli gəlirdi ki, yani onun məsuliyyətsizliyi kiminsə həyatının bahavasına başa gələcək. Yani qarış-qarış axtarırdı, öz nəzarət edirdi. Yani orada o şey heç nə qrup komandırdı, nə yuxarı vəzifəli komandırdı, onlara bir söz deyə bilməzdilər. Çünki bütün öhdəlik onlardan asılı idi. Yani onlar o boyda şəxsiyyətindən 20 nəfər, 30 nəfər saxsanamat ora keçirib saxsanamat qaytarmalı idi həmin xətt üzərində. Yəni onlar çox əziyyət çəkirdilər. Yəni deyərlər ki, ön xəttdə mina axtarmağa nə var? Yəni elə vaxt 300 metrəlik məsafəni, minalanmış sahəni 4 saatda getmişik biz. 5 saatda, yəni yağışın altında, suyun altında. Bizə də Hasan gəlirdi. Dedi, yəni nə oldu bəs keçdə? Dedi, ya qardaş, sənin həyatın məndən asılıdır. Mən məsuliyyətsiz eləyəsəm, bir mina qalsa orada kiminsə aşağı ətrafı gedər, amputasiya olar, yəni şikəst qalar ömürlü. O da onun özünə bağışlamaz. Döyüş tapşırığının ən maraqlı qalan bir oyundaydı ki, ona görə maraqlı qalıb ki, Səmadov Elnurun toy olmalı idi, bizim tabordaydı. Toyuna yaxın idi. Harca bir həftə, 5 gün qalmışdı onun toyuna. Bizim hərbi hissədən başqa taboru döyüş tapşırığı gəldi. Döyüş tapşırığı gəldi, onların da döyüşə gedən şəxsiyyəti az idi. Çünki onların taborunun yarısı ucu kursay təlimdəydi, başqa təlimdəydi. Taborları az qalmışdı, amma tapşırığı onlara verilmişdi. Bizim tabordan 12-13 nəfər belənsinə şəxsiyyət istədilər, dəstəyəsini, kömək üçün. Yəni, onlar da bizimkilərdir. Özümüz, yəni hər dəfə bir yerdə oluruq. Taborlarımız ayrıdır, hamısının eyni dərsləri keçirir, eyni kursları keçmişik, hamımız birbirimizi çox gözəl anlayırıq, yoldaşlılığımız var. Orada rəhmətli İsmailov Cəmalgilin taboru idi. Gəldi ora, o tapşırığa biz yazıldıq. Getdiyi tapşırığa biz dedi, yəqin 2 günə qaydacaq. Biz ön xəttdə idi, rəhmətliyin toyu idi. Biz ön xətti keçəndə ona görə o yadımda qalmışdı. Yəni ən yaxın bir yəni, yoldaş bildiyim insan idi. Yəni dostum idi. Ona mən çox yaxın idim. Yəni, onun toyunda iştirak eləməmişdim o səbəbdən. Biz ön xətti keçəndə rəhmətli İsmailov Cəmal mənlə bir yerdə idi. Keçdik minaları qurduq. Minaları qurduq, onları yolun üzərində qurduq. Bir xeylə açılışmışdıq. O ön xətti mən deyərdim ki, 5 saatda keçdi. 5 saatda keçdi, yoxsa artıq onların səngərinə düşmüşdü. Onların səngərində də yerləşdi. Səngərdən də içəridə yol gedirdi. Onların yolları vardı. Yəni daimi işlək yolları idi. Onların yolundan 4 dənə tank əleyhinə mina quraşdırdıq. Ki maşın da şəxsiyyətlə dolu maşın gələndə maşın düşsün, şəxsiyyət düşsün. Biz artıq çəkildi. Həmin öz səngərimizdə başladıq səhərə kimi gözləməyə ki, onlar da yəni hərəkət eləsinlər, minya düşsünlər. Onlar yəqin ki, gəlib o ərazidə yerləşib təxribat. Yox. Onların hepsi iki postun arasına girmişik biz. Postdan posta maşınlarla hərəkət eləyəndə o posta şey, həmin maşın düşsün. Posta dəyişməyə gələndə eləyəndə. Yəni işləyi yoldur, ərazi olaraq orta boşdur. Biz oradan keçmişdik. Yəni keçdik minaları qurduq, qayıtdıq. Bir sutka gözlədi, düşmədilər. Yəni partlayış səsi gəlmədi. Məsafə də az idi. Yəni 400-500 metr idi. Yəni tank əleyhinə mina partlasaydı bilərdi. Səhərsi günə gözlədi, dedi yox, onda tapşırıq gəldi ki, başqa istiqamətdən irəliyə mina quraq. Yəni ki, bunlar yəqin bu yolu istifadə eləmirlər, yəqin biliblər.
duyuq düşüblər, bu yoldan istifadə edəmirlər. Elə bizə başqa tapışıq gəlirdi, xəbər gəlir ki, iki dənə onların dolu şəxsiyyəti Satko deyirlər də, yəni Satko maşınları, ikisi də biz qurduğumuz miniyat düşüblər. Ana sevimli, təzdən mən Səmədov qayıranda dedim ki, səhə toy hədiyəsi olaraq onların leşlərini deyirəm. Bəs iki dənə maşınların miniyası almışdıq. Yəni onu, o tapışıq çox yadımda qalıb, yəni hələ də yadımdan çıxmır. Çünki orada rəhmətli İsmail Cəmaldı mənimlə idi, bir yerdə idi. O da həmin o bir ağlam dediyim kimi paraşüt kursunda o da həmin vaxt 2014-cü bizimlə idi. Bir yerdə kurs keçmişdi. Rəhmətli İsmail Cəmaldı bizimlə idi. 2016 aprel döyüşlərdə buna bir sübut idi. Çünki o bir qığılcım idi. Şey biz yəni hazırıq da. Yəni biz o torpaqlarımızı işğaldan azad eləyəcəyik. Ermənilərə bir o siqnal idi ki, torpaqları tərk edin. Yəni ölmək istəmirsə tərk edin. O bir siqnaldır. Yəni onlar onu başa düşmədilər. 2020-ci il sentyabr ayının 27-sində səhər tezdən təxribatın qarşısını almaq məqsədindən Kəlbəcər istiqamətində biz döyüşə başladıq. Hardasa orada Kəlbəcər istiqamətində biz döyüşə başlayanda sentyabr ayında çox soyuq idi. Bir gün gecədən səhərə kimi biz yağışın altında qaldıq orada. Yəni orada bizim üstünlüyümüz onda idi ki, yəni necə mənada üstünlüyümüz onda idi ki, ərazi dağlığı idi. Gizlənmək olurdu. Yəni maneələr var idi, çox maneələr vardı. O mərmilərdən, artiller mərmilərindən, güllədən gizlənmək olurdu. Yəni keçmək olurdu. Amma çox çətin bir yer idi. 3000 yüksəklik idi. 3000 yüksəklikdə o qədər veşimiz, silahımız, sursatımız üzərimizdə, yeməyimiz üzərimizdə biz hərəkət edirdik. Onlarla döyüşürdük. Soyuq bir tərəfdən, yağış bir tərəfdən, duman bir tərəfdən. Orada ermənilərin postunu aldıq biz. Canavar, bir canavar, iki deyirlər, yəni canavar qulağı deyirlər, belə bir postlar deyirlər. Onların ikisini biz götürdük. Götürdəndən sonra onların dayaq məntəqəsi var idi arxada, bölüyün dayaq məntəqəsi. Yol elə görsən idi ki, düz gəlib çıxırsan bunun üzərinə də, yəni orada təpəzad yox idi. Yəni biz yuxarıdan baxırdıq, elə görsən idi. Biz sağ tərəfdən, sol tərəfdən də taborumuzun yarısı keçdi. Yəni biz dairəvi gedmək istəyirdik, onların üzərindən sağ-soldan keçək, o dayaq məntəqəsini də götürək. Biz sağ istiqamətindən gedəndə bizdə Allah rəhmət etsin, rəhmətli kapitan İsmail Belçin vardı. Bizim köhnə qrup komandırımız olmuşdu, vəzifəyə qalxmışdı. O gəldi bizim yanımıza ki, yəni mən qrupumu tək qoymaram da, yəni döyüş vaxtı mən də sizinlə olacam. Nə olsun ki, yəni sizindən ayrılmışam, mən vəzifədəyəm ki, gələcəkdə işləyirdi, o ki, zabit idi. Gəldi bizim bölümümüzdə, yəni başladı ki, mən öz qrupumla hərəkət eləyəcəm. Yəni bu günü mən çoxdan da gözləyirdim ki, siz kimi insanlarla mən döyüşə girim. Biz döyüşə girdəndə elə hərəkət eləyirdik ki, yəni duman gəlirdi, duman gələndə onların postunun qarşısını alanda biz başlayırdıq hərəkətə. Yəni onlar görmürdülər. Duman çəkirənə yaxın hərəmiz bir daşın dağında oturub gözləyirdik. Ki duman çəkilsin ki, maksimum dərəcədə biz onlara yaxınlaşaq. Yaxınlaşaq ki, onlara qaçmağa şərait olmasın, hamısının leşini çıxardaq. Sol tərəfdə gördük atışma başladı. Oca axşam vaxtı idi, oca hava qaralırdı. Atışma başladı. Bizim o digər taborumuzun digər qrupları oradan keçəndə onların qarşısına çıxmışlar. Onlar da hücuma gəlmək istəyiblər. Oca yolda qarşılaşmışlar. Başladılar atışmaya. Atışmaya başlayanda başladılar bizi istiqamətə də atmağa. Elə bir bizi gözləyirdilər. Başladılar bizi istiqamətə atmağa. Biz oca sənədə güllə ilə gəlirdi ki, baş çıxarmaq olmurdu. Ya imin o olduğumuz yeri atırdılar da. Nə bu dediyimi, 4 metrlik daş var idi. 15 nəfər idi, hamı yığıldı onun arxasına ki, hamımız bir yerdə olaq ki, yaralıq da olanda da bir yerdən çağırdı. Yəni ayrı qalmayaq birbirimizə. Yığıldı ora, oradan önce bir kolona hərəkət eləməli idi. Bizdə ateş dəstəyi bir nəfər var idi. İndi hal-hazırda xidmətdədir. Düz yaralanmışdı, hal-hazırda xidmətdədir. Bizi demək olar o xilas elədi. Demək olar yox, elə o xilas elədi bizi. Rasiyadan çıxdıq ki, bəs bizə atəş dəstək lazımdır. Yəni, biz istiqamətə onlara atəşə tutdular.
O insan PK ile ora PK'şnik idi. O kadar atışa tuttu ki. Yani deyirdim ki daş yanırdı da. Yani o güllərin sıqraları o kadar değerli ki bizi onun ateşin gücü bizi çıxartdı. Yani o ateşi tutandan sonra onların atışı səngidi. Başladık biz geriye çıkmıyoruz. Biz atmağı da istemiyoruz ki yerimizi bildirmeyelim. Bunlar bilirlər bu istiqamətdən gəlirik. Amma konkret olarak yerimizi bilmirlər. Yani biz atış atsaq, atış görsələr həmin yerə cəmləşdirilmiş ateş atacaqlar. Ümumiyyətlə hərəkət eləyəməyəcək. O yüzden PK oradan yuxarıdan ateşə başladı atmağı onu. Qayıtdıq biz bir kolonda gəldi arxaya çəkiləndə. Dediler ki, yaralımız var. O diğer grup ki, dedim, üzbəyi çıxdılar başlarda döyüşə. Yaralımız var, yaralını gətirəndə yarı yolda şəhid oldu. Rəhmətli Məmmədov Səbuhi idi. Təzə gəlmişdi bizə. Təzə xidmətə başlamışdı. Yəni, şəhid oldu. Biz pis olduq. Gətirdi onu, başladıq arxaya çıxarmağa. Gəldim, həmin PK şirkdən soruşdum, öz grup yoldaşımız idi. Dedim, axırı ki, səndən də bir xeyir tapdıq da, səndən də bir, bizdə beləcəsində bir zarafatlar var idi. Axırı səndən də bir xeyir gördü. Dedim, oldu, dedim, sən də nə qədər mərmə atdın. Bildiyimiz kimi, bu PK'nın lüləsi 500 atışdan sonra lülə dəyişilməlidir. Dayanmadan 500 atış atırsan, lülə dəyişməlidir ki, digər lülə qoyulsun, soyusun. Soymasa, onda genişlənmə olur. Mermi dəqiq atmır. 500 mermidən sonra lülə dəyişməlidir. Dedi, 700 mermi atdım bir dəfə. Dedim, bəs dəyişmədin. Dedi, yox, hələ ehtiyac olmamışdı. Amma kitabda yazır ki, 500-dən sonra dedi, yəni o vaxtım olmadı da. Yəni, mən onu istəmirdim, vaxt itirim. O ki, vaxt itirsəm, atışda yansa, onlar yenə başını qaldıracaqlar. Dedim, eybi yox, tam məhv olandan sonra çıxardaram. 700 mermi atmışdı, lüləni çıxarda bilmirdi. Şıb qızıb yapışmışdı, güclən çıxartdı onu. Təzən o postu, həmin postları biz mövqeyləri saxladıq. 3 gün, 2 gün idi, belənsən qaldıq orada. Neçə dəfələrlə hücum elədilər üzərimizə. Yəni biz o hücumun qarşısını aldıq. Layiqincə, yəni onların bizi bərpa olunmaya çəkdilər. Yəni çünki şəhidlər, tək bizim tabordan deyildi, başqa taborlarda var idi. Onlarda da şəhidlər var idi. Bir çox şəhidlərimiz oldu orada. Rəhmətli Məmmədov Kənan şəhid oldu orada. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onun qardaşı da bizimlə idi. Özünə deməmişdi ki, şəhid olub. Biz bilirdik, amma özünə deməmişdi. Aşağı düşürdü, bizi geriyə bərpa olmaya çağırırlar. Gəldi aşağıya düşəndə bu insanın ürəyinə damışdı ki, qardaşı şəhid olub. Dayana bilmirdi, gözü axtarırdı, ancaq sağa sola baxırdı ki, bəs mənim qardaşım, mənim qardaşım. Biz də deyirdi ki, gəlirdi, yəqin o öbürü tabordaydı, başqa tabordaydı amma. Dedi, onlar hələ çıxmayıblar. Yəni gəlirlər, arxadarlar, bördərlər, dağlıq ərazidir də çətin reliefdir, gəzmək olmurdu, çınqıllıqdır. Elə onun alladı, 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 gətirdi aşağıya, sonradan hiss elədi, dedin, məndən siz gizlədirsiniz, bildi. Yəni, biləndən sonra sakitləşəmirdi. Yəni gücdən bir təhər onu sakitləşdirdi, əlindən silahın zadını aldıq, elədi. Çəkildi arxaya, gəldi bərpa olunmayan. Bərpa olmayan yanında bizdən bir nəfər var idi, qrup yoldaşında, Badimdir. Hal-hazırda xidmətdədir. Onu nə üçünsə yollamışdılar. Bu, bizi yerimizi dəyişənlərdə, yəni biz çıxıb milli ordu gəlib yerləşir, onlara öz yerlərini göstərmək tapşırıq verilmişdi buna. Bu da onlara yerlərini göstərirdi. Qalıb orada. Qalıb milli ordunun orada. Biz hamı çəkilmişik, bizdədən bir tabor qalıb orada. Bu da onlarla qalıb, elə bir şey, biz hələ çəkilməmişik. Bir gün qalıb, biz gəlmişik, bunu ucaq itişim vermişik ki, biz yoxdur, Rusiyadan çıxdıq, orada olan tabordan. Həmin onlar da danışamadılar, ermənilər hücum eləyiblər, danışa bilmiş, sonra əlaqəyə yaradırıq. Bu insan elə bir şey, tək başına bir, iki dənə kamazı vurdu. RPG 7 ilə, yəni ki, onlar posta kamazla gəlirlər. Birinci kamazın vurdu, açdı, sonra avtomatla başlayıb. Yəni o özü də söhbət eləmir, ha? Orada olanlar söhbət eləyib. Belə bir qəhb, biz də bunu itkin vermişik ki, itkindir, hamıya çıxmışıq, eləmişik. Bu, atışma deyəndən sonra təzə yəni həmin
taborla əlaqəyə çıxdıq, dedilər buradadır, narahat olmuyor, bizimlə də. Bəs tək bıraxmadıq, bəs bizimlə gələcək. Gəldi, biz bununla görüşdük, elədik. Ay, ne eləmsən? Dedilər, sizdən sonra hücum gələdilər. Bəs baş qaldıq orada ateş dəstəyi kimi də, biz onları kömək elədik. Yəni, onların qarşını aldıq, ondan sonra biz gəldik. Sonra biz başladıq Füzuli istiqamətində hərəkətimizə. Biz gəldik, Beyləqanda yerləşdik. İki gün istirahat elədi, özümüzə əl aldı, qruplarımız təzədən toplandı, irəlilədi Füzuli istiqamətindən. Füzuli istiqamətində gəldi, birinci Horadizi götürdü biz, Horadizi əməliyyatı oldu. Orada iki nəfər şəhid verdi, Naib of Devran, həmin dediyim qrup komandım Kapitan İsmailə verilsin, şəhid oldu, snayperlə vurdular. Oradan atışmadan sonra biz komanda aldıq irəliləməyə Qubadlı istiqamətində. Biz Qubadlı istiqamətində gedəndə təzən rasiyanı bizə dedilər ki, bizim taborda geri qayıtmalıdır. Təzili sürətdə geriyə qayıtmalıyıq. Bizim tabor orada elə bir təxribatın qarşısını aldı ki, yəni o deyərəm ki, müharibəni həll edən amillərdən biri də həmin amil idi. Yəni ermənilər elə bir plan çizmişdi, biz Arazqırağı irəliyək, irəlilədikdən sonra buradan bu yolu kəssinlər. Ordunu salsınlar pusquya. Bizimkilərin də məlumatı oldu, bizə rasiyan edirlər ki, təcili sürətdə geri qaydın, filan bu Hadrut istiqaməti tərəf düşürdü ora. Oradan ermənilər gəlir, aranı bağlamaq istəyirlər. Yəni onun qarşısı alınmalıdır. Orada Cəbrayıl rayonunun Daşaltı kəndi var, onların hərbi hissəsi yerləşirdi orada. Gəldik, onların qarşısını aldıq. Orada iki gün döyüşdük. O hərbi hissəni götürdü, hərbi hissələrini də aldıq. Sırf yəni, bizim taboru idi orada, başqa heç bir taboru yox idi. Bir də bildiyimiz kimi müharibə başladıqda daxili qoşulan xüsusiyyətlər də bizimlə idi. Onlar da bizə köməyə verilmişdilər. Onlar da bizimlə çin-çinə döyüşürdülər, onların haqqını yemək olmaz, onlar da çoxlu şəhid verdilər. Allah hamısına rəhmət eləsin, qazilərinə də Allah şəfa versin. Onların köməkliyinə, yəni biz bir yerdə idik, həmin onların yolu kəsmək hissədə onların qarşısını aldıq. Onlardan biz hərbi hissədən 8 tank götürdük diri, qənimət olaraq. Xeyli sayda sursat, minamyot, RPG də, yəni hərbi hissədə nə olursa onların hamısını biz götürdük. Artilleriya, daha toplar, zatlar. Bir gün belə onlar saxladıq biz o şey, hərbi hissənə özümüzdə. Arxadan milli ordu yenə gəldi. Biz onları yerləşdirdik. Yenə başladıq irəliləməyə. Bu dəfə istiqamət Hadrut istiqaməti idi. Hadruda girmək idi. Hadruda düzdür, sağ bu Füzuli istiqamətindən girilmişdir, yəni birinci yolu götürülmüşdür. Bu Cəbrayıl istiqamətində bir yüksəkliyi var idi orada, xaç deyirdilər, bir də şiş qaya deyirlər də, şiş qaya. O Hadruddan ki, Cəbrayilə yol çəkilirdi, Paşinyan yol çəkməyə, həmin yol istiqaməti düşürdü, həmin yoldur. O yüksəkliyi götürmək, o yüksəkliyi çox önəmli bir yüksəkliyi idi, oradan ərazi görsənirdi, yəni 2 kilometr, 3 kilometr, 4 kilometr, 10 kilometr belə məsafəni görürdü. Yəni, hava aydınlığı olanda çox görsənirdi, yəni neynəmək lazımdır, yəni haradan hücum edirik, onlar rahat görürdü buranı. Oranı götürmək lazım idi. Biz gəldik, biz yenə taborumuz yarıya bölündü, yarı istiqamətimiz sağdan, yarımız sol istiqamətdən irəlilədi yüksəkliyi götürməyə. İrəliyəndə biz çox dikə düşmüşdü, həm də açıqlıq idi bizim istiqamət, ehtiyatla hərəkət edirdi. Sağ tərəf bizdən tez çatmışdı. Onlar çatanda elə çatmışlar ki, düz onların palatkasının üstünə çıxmışlar. Düz elə ki, onlar otduğu palatkanın üstünə çıxdılar, sol tərəfdə də mövqeylənmişlər, səngəlləri var idi. Bunlar başlar atışmağa. Bizim məsafəmiz qalmışdı, xeylan var idi, hələ onları çata bilmirdik. Onlar başladılar atışmağa, orada Abla Şəhriyar şəhid oldu, Allah ona rəhmət eləsin. Bir şəhid verdi, iki şəhid verdi, bir nəfər də daxili qoşundan olmalı idi, adım bilmirəm, yalan. Şəhriyar şəhid oldu,
biz ondan məlumatımız yoxdur. Yəni atışa-atışa onlar onları qovladılar bizim istiqamət tərəfə. Biz də bu yol tərəfdən qalxırdıq. Onlar yarısını orada qırdılar. Yarısı da bizim qarşımıza çıxanda qırdılar. Hamısı töküldü meşəyə. Yəni elə qaçırlar, lic bir bizlə üzbəyə çıxmasınlar da. Yəni özləri şoka düşüb buradan biz qaçırıq, bu yandan da bunlar gəldilər. O bir istiqaməti itirmişlər, bilmirlər hara getsinlər ki, bizlə rastlaşmasınlar. Yəni orada Şiş təpədə olanların hamısının leş elədi. Yəni bir nəfər də qaçmadı orada. Sonra dedilər, abla Şəhriyar şəhid olub. Yəni inanmadıq ki, necə yəni yarım saat bundan qabaq bizlə bir yerdədir, bir yerdə deyib gülüb ayrılmışıq. Yəni insanın inanmağı gəlmirdi. Gəldi, özümüz gördük. Allah rəhmətə başından güllə dəymişdi. İki güllə dəymişdi başından, baş nahiyəsindən, yaxın məsafədən. O şəhid oldu. Bir gün həmin yüksəkliyi saxladıq. Həmin yüksəkliyi götürdükdən sonra ordu başladı irəliləməyə. Yəni oca həmin yüksəkliyi, həmin ərazi nəzarət bizdə idi oca. Hadurtdan Xocavənd yoluna gedilən yol var. Qalxırsan, oradan düşürsən. Biri Xocavənd Tuğkənlə gedir. Bir də qalxır Şuşa istiqamətinə. Həmin yüksəklikdə, həmin yolda onlar ora kimi çəkilmişdi, ora yerləşmişlər. Biz görürdük yolu, zadı görürdük tankları, zatları, qalxırlar, gerir. Kəndin üçün ki, qəsəbəni boşaldırlar. Biz də yavaşı irəliyirdik. Biz həmin Şişqaya istiqamətindən yol düşür. Həmin o dediyim Paşinyan yolu, meşənin içində. Biz o yoldan başladıq hərəkət eləməyə. Hərəkət elədiyi qarşıda böyük bir xaç var idi dikdə onlarda. Geçə bir xaç idi, hər yerdən görsənirdi. Onların altında, oranın aşağısına yerləşmişdilər. Yüksəkliyə yerləşmişdilər. Biz gəldik, bizim tabor yenə iki hissəyə bölündü. Yarı istiqamətimiz həmiş o xaç tərəf istiqamətindən gəlməli idi. Biz də bu istiqamət tərəfdən gedməli idik.